Maliyyə Bazarlarına Nəzarət Palatası Mərkəzi Bankı ilə birlikdə xarici valyutada olan kreditlərin əsas məbləğinin devalvasiya nəticəsində manatla artmış hissəsinin ödənilməsi mexanizmini və həmin məbləğdə hesablanmış faiz və dəbbə pulu üzrə tətbiq ediləcək güzəştləri martın 15-nə dək təsdiq etməlidir. Son xəbər.az xəbər verir ki, iqtisadçı ekspert Vüqar Bayramov fiziki şəxslərin problemli kreditlərinin həlli ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanına uyğun olaraq kompensasiya mexanizminin hazırlanmaqda olduğunu nəzərə alaraq bəzi təkliflər hazırlayıb. Ekspertin hazırladığı təkliflərə əsasən 10.000 dollar qalıq məbləği differensial olaraq müəyyənləşdirilə bilər. Yəni, əgər vətəndaşımız 20.000 dollar kredit alıbsa və devalvasiya zamanı onun əsas məbləğ üzrə kredit qalığı 14.000 dollar olubsa, o zaman kompensasiya mexanizmi həmin 10.000 dollarına hesablansın. Bu halda formula belə olsun. 14.000 dollarlıq kredit üzrə kompensasiya hesablanan məbləğ 10.000 dollar, kompensasiyaya düşməyən isə 4.000 dollar. Bu qayda tətbiq olunarsa, o zaman devalvasiya zamanı qalıq məbləği 10.000 dollardan çox olanlar da kompensasiyadan yararlana biləcəklər. İkinci təklif, əsas məbləğ üzrə qalıq məbləği 10.500-ədək olan bütün kreditlər yuvarlaq olaraq 10.000 dollarlıq qalıq məbləği kimi qəbul olunsun və kompensasiyaya tətbiq olunsun. Məsələn, vətəndaşımız 20.000 dollar kredit götürüb və onun əsas məbləğ üzrə qalıq məbləği devalvasiya zamanı 10.100 dollar olub, yəni 10.000-dən cəmi 100 dollar çox və belə kreditlərə kompensasiya hesablanıb ödənilsin. Əgər birinci təklif qəbul olunarsa, o zaman ikinci təklifin ayrıca qəbuluna ehtiyac qalmır. Vüqar Bayramov bildirib ki, manat kreditinə güzəştə hesablanan zaman kredit müqavilələri üzrə əsas məbləğin və faiz borclarının ödənilməsində 360 gündən çox gecikdirilmiş borclar əsas götürüləcək. Daha məqsədə uyğun olardı ki, qaydalar hazırlayan zaman güzəşt son bir ildə problemli kredit kimi rəsmiləşən qalıq məbləği nəzərə alınmaqla bütün kreditlərə şamil olunsun. Yəni, vətəndaşımız 15.000 manat kredit götürüb, onun krediti bir il öncədən daha əvvəl problemli kredit kimi rəsmiləşib və o bir il ərzində müəyyən ödənişlər də edib və həmin şəxs də güzəşdən faydalansın. Manatla kreditlərdə əsas qalıq məbləği müəyyənləşən zaman differensial metodunun tətbiq olunması məqsədə uyğundur. Yəni, əsas məbləğ üzrə qalıq 30.000 manat olan problemli manat kreditlərinin 17.000 manata güzəştlərin tətbiqə həyata keçirilsin. Bundan başqa, məbləği böyük olmayan, xarici valyutada olan leasing kreditlərinə də kompensasiyanın tətbiq imkanlarına baxılması məqsədə uyğun olardı. İstənilən vətəndaş şəxsiyyət vəsiqəsinin PIN kodunu daxil etməklə öz adını siyahıdan tapacaq və ona düşən kompensasiya məbləğini müəyyənləşdirəcək. Bunu İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin rəhbəri Vüsal Qasımlı fiziki şəxslərin xarici valyutada olan problemli kreditlərinin devalvasiya nəticəsində manatla artmış hissəsinin ödənilməsi mexanizmi ilə bağlı məqamlara aydınlıq gətirərkən deyib. Vüsal Qasımlı bu proseslərin mümkün qədər çox rəqəmsallaşacağını qeyd edib. Vətəndaşların işinin rahat olması üçün bütün bu proseslər mümkün qədər çox rəqəmsallaşacaq. Ona görə də vətəndaşlardan xahişim ondan ibarətdir ki, indiki halda çox tələsməsinlər. Onsuz da onlar banklara dəvət olunacaqlar. Ancaq cəmi bir dəfə dəvət olunacaqlar. İndiki halda Maliyyə Bazarlarına Nəzarət Palatası, Maliyyə Nazirliyi, banklar və digər qurumlarda vətəndaşların suallarına cavab verən mərkəzlər yaradılıb. Amma nəzərə almaq lazımdır ki, fərmanın əhatə dairəsinə 850 min nəfər insan düşür. Yəqin ki, 100 minlərlə insan da bu məsələlərlə maraqlanır. Amma bizdə cəmi 20-dən çox bank var. Bu nöqtəyə nəzərdən onların iş yükü həqiqətən də çox böyükdür. İndiki halda müraciətlərə cavab verməkdə müəyyən çətinliklər var. Çünki biz qaydaların təsdiqlənməsini gözləyirik. Martın 15-nə qədər qaydalar təsdiqlənəcək. İndiki halda vətəndaşlardan xahişim ondan ibarətdir ki, bir qədər qaydaların təsdiqlənməsini gözləsinlər. Kompensasiyalar ödəniləcək. Son müddət 3 aydır. Yəni, mart, aprel, may ayının sonunda artıq bütün kompensasiyalar ödəniləcək. Azərbaycan Prezidenti İlham Əliyevlə növbəti görüş həmçinin danışıqlar formatı ətrafında müzakirələrə həsr olunacaq. Son xəbər.az Qafqaz İnfo istinadən xəbər verir ki, bu barədə Ermənistan baş naziri Nikol Paşinyan Avropa Komissiyasının rəhbəri Jean-Claude Juncker'lə ortaq mətbuat konfransında bildirib. O, jurnalistin İlham Əliyevlə görüşünüzdən dair ictimaiyyətə açıqlamalı olduğunuz yenilik varmı sualına cavabında qeyd edib. Bilirsiniz ki, bizim görüşümüz qeyri-rəsmi xarakter daşıyırdı. Biz, əslində, Qarabağ məsələsinin həlli yolları və incəlikləri haqqında danışmamışıq. Ona görə sizin sualınızda yanlış anlaşılma var. Biz hələ ki, müzakirə etməyə başlamalıyıq.
Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovu tənqid edən psixoloq Nərmin Şahmazadə barəsində Xətai rayon məhkəməsinin qərarından verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi başa çatıb. Bu barədə oxu.az-a vəkil Ramil Rüstəmov məlumat verib. Onun sözlərinə görə, hakim İlqar Murquzovun sədrliyi ilə keçirilən prosesdə qərar elan edilib. Qərara əsasən, iş baxılması üçün yenidən Xətai rayon məhkəməsinə göndərilib. Məhkəmənin hazırlıq iclası yaxın vaxtlarda məlum olacaq. Qeyd edək ki, Nərmin Şahmarzadə ilə bağlı Xətai rayon məhkəməsinə müraciət edilsə də, məhkəmə işə baxmaqdan imtina etmişdi. Nərmin Şahmarzadəyə qarşı milli qəhrəman Mübariz İbrahimovu tənqid etdiyi üçün Cinayət Məcəlləsinin 147-ci maddəsi ilə şikayət verilib. Şikayətə vəkil Ramil Rüstəmovla yanaşı Fövqəladə Hallar Nazirliyinin mayoru, 9 qat dünya, 3 qat Avropa çempionu, Muay Thai və Thai Boxing Federasiyalarının vitse-prezidenti, əməkdar və beynəlxalq dərəcəli idman ustası Araz Musayev də qoşulub. Bakıda və Abşeron yarımadasında martın 7-sində hava dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən son xəbər nöqtəsində verilən məlumata görə, səhər bəzi yerlərdə zəif duman, çiskin olacağı, gecəyə doğru isə yağış yağacağı gözlənilir. Mülayim cənub-qərb küləyi günün ikinci yarısında arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 3-6, gündüz 8-12, Bakıda gecə 4-6, gündüz 9-11 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi 761 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq. Bölgələrdə də sabah hava əsasən yağmursuz keçəcək. Lakin gündüz qərb rayonlarında başlayaraq bəzi yerlərdə yağış, axşam dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi gündüz bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 1-6, gündüz 12-17 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti təşkil edəcək. Martın 7-sində Abşeron yarımadasında mülayim kilovar küləyinin günün ikinci yarısında arabir güclənən xəzri küləyi ilə əvəz olunacağı gözlənilir ki, bu da bəzi meteo həssas insanlarda narahatlıq yarada bilər. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Hüseyin Bozalqanlı adına Azərbaycan Aşıq Sənəti Müzeyi binasının tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Son xəbər.az xəbər verir ki, sərəncamda deyilir. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərara alıram. 1. Tovuz rayonunda Hüseyin Bozalqanlı adına Azərbaycan Aşıq Sənəti Müzeyi binasının tikintisi işlərinin başa çatdırılması məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 15 yanvar tarixli 890 nömrəli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində digər layihələr üzrə dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsait bölgüsünün 1.67-ci bəndində göstərilmiş məbləğin 3.160.000 manatı Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinə ayrılsın. 2. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. 3. Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin etsin. Vətəndaşların ən çox hüquqlarının pozulduğu məsələ xidmət sektorunun bazar günü fəaliyyət göstərməməsi ilə bağlıdır. Son xəbər.az məlumatına görə, bunu Milli Məclisin deputatı Fazil Mustafa parlamentin iclasında çıxışı zamanı deyib. O bildirib ki, xidmət sektorları bazar günündə fəaliyyət göstərməlidir. Misal üçün, avtomobillərin texniki baxışdan keçirilməsi məsələsi bazar günü rəsmi qaydada həyata keçirilmir. Elə insanlar var ki, onların bunu etmək üçün yalnız bazar günü zamanları var. Belə olan halda onların hüquqları pozulmuş olur. Yaxşı olar ki, tək bu sahədə deyil, eləcə də digər vacib xidmət sektorları bazar günləri çalışsın. Təbii ki, onlara həftənin bir günü istirahat verilməlidir. Deputat, kredit borcuna görə ölkədən çıxa bilməyən insanların hüquqlarının bərpa olunması təklifi ilə də çıxış edib. Təhsil Naziri Ceyhun Bayramov şöbə müdürünü işdən çıxarıb. Son xəbər.az unikal.org-a istinadən xəbər verir ki, Ceyhun Bayramovun müvafiq əmri ilə Nazirliyin Daxili Nəzarət Şöbəsinin müdürü Kənan Quliyev vəzifəsindən azad olunub. Onun yerinə İlqar Mahmudov təyin edilib. Xəbəri Təhsil Nazirliyindən təsdiqləyiblər. Qeyd edək ki, İlqar Mahmudov bu təyinata qədər Təhsil Nazirliyinin Ümumi və Məktəbəqədər Təhsil Şöbəsinin müdür müavini, yerli təhsil idarəetmə orqanlarının işinin əlaqələndirilməsi sektorunun müdiri vəzifəsində çalışıb.